Deməli, bu masanın neydi? İş masası. İş masası nə üçün istifadə edildi? Kompüterdə müəyyən əməliyyatlar aparmaq üçün. Uşaqlar, mən sizə nəyi izah edərim? Masa nə üçün idi? Məsələn, sizin hər əlinizin evdə öz masanız var. Yazılarınızı nəyə yazırsınız? Masa nə üçün? Öz masanızda. Amma iş masasında. Deməli, bu nə oldu? İş masası. Qovluqlar. Hər bir qovluğun nəyi olur? Özünün adı və işarəsi. Bəs bu digərləri nədir? İnternet. Bir də deyin, nələrdir? Proqram. İndi siz Selim, bir də mən təkrar edirəm. Deməli, burada sarı kitab şəklində gördüyünüz qovluqlar adlanır. Digərləri isə deməli, proqramlar adlanır. Proqrama. Hər bir proqramın nə oldu? Öz simgəsi oldu. Həm də öz adı oldu. Məsələn, burada gördüyünüz trevoxdur, operadır. Nə üçündür? İnternetə daxil olmaqdan ötürür. Daxil olmaqdan ötürür. Digər bir proqram, məsələn, oldu My Computer'dir. Bu, My Computer'dir. Bu nədir? Karizma, yəni zibil qursudur. Hər hansı bir proqrama daxil olmaqdan ötürür. Biz nə edirdik? Həmin simgənin üzərinə iki dəfə sıxıdadırdım. Bir, iki. Deməli, nə oldu? Həmin proqram açıldı. Deməli, bu dedik nədir? Karizina, zibil qutusu. Zibil qutusu nədir? Hər hansı bir lazımsız olan faizləri uzaqda saxlayırıq. Zibil qutusu. Uşaqlarına daxil silmək üçündür. İndi mən yenə sizə bu sinir. Burada günəş nədir? Papkada yoxsa qovluqda yoxsa? Qovluq. İndi mən bu qovluğu silirəm. Üzərində sandviçləri basıram. Kontekst menü açılır və gətirirəm, burada hansına basıram? Udaridə. Bax, silirəm. Yox. İndi gəlin baxalım, hara? Zibil qutusuna. Zibil qutusunu necə atacaq ayaq? İki dəfə. Bax, gördünüz? Bəli. Hara düşdü? Ora. Zibil qutusuna. Demə, bir də təkrarlayın. Bu ekranın adı nədir? İş masası. Sağlıqların adı nədir? Qovluq. Deməli, hər hansı bir proqrama daxil olmaq üçün nə edirdik? İki dəfə basdım. Deməli, uşaqlar, indi sizə digərləri iki cür redaktor var. Bir məktub redaktor var. Bir də qrafik redaktor var. Gəlin, ikisinə də baxalım. Hansı redaktorlar var? Gəlin, birinci mətnə baxalım. Bax, uşaqlar, gördüyünüz bax, bu işarə var. Mətn redaktorundadır. Uşaq, mətn nə deməkdir? Bu altın sizlərin sumatidir, buradan çıxar. Hər hansı bir qoydur, burada var. Bu boşdur. Deməli, bu nə oldu? Mətn redaktorundadır. Mətn redaktorundadır. Word Pass. Word Pass. Mətn redaktoru nədir? Word Pass. Deməli, hər bu açılan səhifənin adına oldu. Pəncərə. Ən yuxarı hissədə pəncərə nədir? Qonşaqlar. Ən yuxarı hissədə nədir? Başlar. Sizləri dəyişmişəm ki, dərs edəm. Yuxarıda adına sağ. Yuxarıda adı nədir? Başlar. İkinci nə oldu uşaqla? Minu. Milyon. Birinci nə oldu? İş başlıq. Qarışdırırsın. Başlıq. Arxadakilər diqqətlə dərsə qulaq asın. Deməli, birinci nə oldu? Başlıq. İkinci. Milyon. Ən xoşunuza gələn üçüncü alətlər. Dördüncü ixtisarət. Bir də sinifin birincisi Yusif olduğuna görə yarışındadır. Adını yazıram bura, Yusif. Deməli, niyə görə buna işçi sahibiyyirlər? Bunu götürür uşaqlar, nə edə bilirik biz? Böyüdəcək. Böyüdə bilərik. Sonra uşaqlar, nə edə bilərik? Dəyişdirə bilərik. Məsələn, belə bir formada yaza bilərik. Rəngini dəyişdirə bilərik. Sonra bir az fərqli bir rəngdə qoyaq. Maraqlı olsun. Başa düşdü. Deməli, bu redaktorun adı nə oldu sizcə? Mətin. Niyə mətin redaktor oldu? Gördünüz, mətinlər üzərində. Gördük. Başa çıxdı. Deməli, birinci səhifənin adı nə
Başla. Menü. Orada. Gördüğünüz işte saat. Görürsünüz orada X işaretini. Çıkmak için. Tam özüm sıkmıyorum ki. Tezden programlaşmalıyım. İkinci ne oldu? Böldü. Bir de bastım ne oldu? Böldü. Sonra böldüğüm için bir de basarım. Yok, burada kapşuklar var mı? Sallanır. Hemen bir de bastım. Böldü. Böldü. Ben. İlk sınıfta yarışın ikincisi. Bak görsün neyde yazdı? Miraç. Miraç. Görsün neyde yazdı? Ben. Çünkü ben bu programı evvelden kurmuştum diye. Yani. Bak görsün beni yazdım. Ben. Şimdi biraz daha beni adının altından biraz daha farklı edilir. Beni altına mı koyayım? Kaya. Aa, sana da istiyorsan. Biraz farklı değil ya. Ben anladım, ben de koyayım. Ha, ya. Başa düştünüz. Ben. Bir dakika ne oldu? Mertim. Mertim. Sağla, X ne oldu? Mehra. X, baba. Çıkmak. Mertim geldi. Mertim. Mertim. Üçüncü kim diye? Mertim. Sıkma, sen ama altta kal. Alttakinin adı neydi? Kim diye? Kapşırıklar. Kapıyı kapatalım. Nasıl buluyorum bilinçsin adını olur. Baş mı? Ora girende resimdi. Ha. Pay program. Gelin bak bu da aktara. Pay. O için pay. Pay'in şeklini gördünüz. Ben. Şahlar, diğer redak durumunun adı ne oldu? Grafik redak durumu. Diğerin ki, metin neydi? Bu nedir? Grafik. Grafik redak durumunun adı pay. Pay. Şekil çekirler. Mesela şekil çekirler, figürler. Mesela üç bucağı istediyse ne edirik? Üç bucağı şeklinde koyuruz. Ya da orada eliyirik. Gözler bir de böğürdüm ama. Mesela tüm her hansı bir çevre, daire, hamsı eliyecek. Bəli. Başa düşüyorum. Gelen derste bunların hamsını, bütün menülerini öğrenecek. Bir de tekrar da birinci hissəsinin adı ne oldu? Kim bilir? Başlı. Ve bir sakin melek diyecek. Birinci sektir. Kim ben de bilirim? İkincisi menü. De hansın sen? Başlı ikisi başta. Aferin. İkincisi menü. Üçüncüsü de aralıklar. Bəs axırıncı. İsti. İndi mən də bilərəm. Bir de içki sahəsi. Aferin. Bəs o panelin adı nədir? İçki sahəsi. Tapşırıklar. Tapşırıklar. Yusuf, bəs bu ikisi ne için? Çıxmaq için. Bəs yanındaki? Orta, burası çıxmaq için de. Saxlayır orada. Oradan çıxırlar. Hara gedir? Tapşırıqlar. Sahil. Ünlüyüm ki, dersiniz hələlik bu kadar, bura kim öyrənir?